Dikkat! Aziz vatandaşlarımız, koronavirüs infeksiyasının yayılmasının karşısına alınması maksadıyla hususi karantin rejimi tatbik olduk. Özünüzün ve aile üyelerinizin sağlamlığını korumak için karantin rejiminin taleplerine riayet etmeyiniz, evde kalmamınız, ciddi zaruret olmadan kişiye çıkmamanız tövsiye olunur. Karantin rejiminin bu bariz taleplerini anlayışla karşılayın, evlerinize kaydın. Qazaxda da koronavirus infeksiyasının rayon ərazisində yayılmasının qarşısını almaq məqsədilə kompleks tədbirlər həyata keçirilir. Rayon icra hakimiyyəti tərəfindən yaradılan operativ qərargahın üzvləri polis əməkdaşları ilə birlikdə əhali arasında maarifləndirmə işlərini sürətləndirib, ölkənin qərb qapısına giriş-çıxışda məhdudlaşdırılıb. Qazax rayon icra hakimiyyəti tərəfindən yaradılan operativ qərargahın üzvləri polis əməkdaşları ilə birlikdə əhalinin sıxlıq təşkil etdiyi ərazilərdə maarifləndirmə işləri aparırlar. Vətəndaşlara ehtiyacı olmadığı hallarda evlərindən çıxmamaq tövsiyə olunur. Qazax rayon polis şöbəsinin əməkdaşları küçə və prospektlərdə binaların qarşısında xidmət avtomobillərdən əhaliyə səslənərək mümkün qədər evdə qalmağı, özlərinin və yaxınlarının sağlamlıqlarını təhlükəyə atmamağı çağırıblar. Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən xüsusi karantin rejimi ilə əlaqədar nəzərdə tutulan tədbirlərin icrası da davam edir. Martın 27-sindən etibarən xüsusi rejimin tələblərinə uyğun olaraq rayona giriş-çıxış məhdudlaşdırılıb. Polis əməkdaşları bütün avtomobil sürücülərlə fərzi qaydada söhbətlər apararaq onların qeydiyyatda olduğu ərazi üzrə geri dönmələrini təmin edirlər. Xüsusi karantin rejiminə uyğun olaraq Qazax rayonunda giriş-çıxış məhdudlaşdırılmışdır. Görülən tədbirlər xüsusi karantin rejiminə uyğun olaraq vətəndaşların sağlamlığının qorunması məqsədini güdür. Tələbimizdən rayon ərazisində nariyyatlar təyin olmuş 65 yaşlı insanların küçələrdə çıxması tam qadağan olunmuş. Bir çox hallarda sakinlərimizin tibbi ləvazimatlarla təmin olunması, xüsusi maskalardan geyinmələri təmin olunmuşdur. Hal-hazırda tədbirlərimiz davam etdirilir.